Dünyanın en uzun boylu adamı olan Türkiye'li Sultan Kösen 6 ilden sonra yeniden hazırda dünyanın en kısa boylu kadını olan Hindistanlı Siyoti Amci ile görüşüb. İkilinin görüşü yine dünya medyasının dikkat merkezinde olub. 2 metr 51 santimetr boyu ile dünyanın en uzun boylu adamı olan 42 yaşlı Sultan Kösen ile 62,8 santimetr boyu olan Hindistanlı 31 yaşındaki Jyoti Amge'nin görüşü Amerika Birleşmiş Devletleri'nin Kaliforniya ştatının Irvine şehrinde baş tutup seher yemeğinden sonra birlikte hatıra şekil çektiren div adamla cırttan kadının kamera karşısındaki diyalog ve hareketleri çok güzel anların ortaya çıkmasına sebep olup. Qeyd edək ki, bu onların ikinci görüşüdür. İkili ilk dəfə 2018-ci ildə Misirin Mədəniyyət və Turizm Nazirliyinin dəvəti ilə Qahirədə görüşüb və Giza piramidalarını ziyaret ediblər. Bu dəfə isə onlar birlikdə Amerikalı prodüserin dəvəti ilə təşkil edilən tədbirdə iştirak etmək üçün Los Angeles'a gidəcək və orada keçirilən görüşlər lentə alınacaq.